Trend Xəbər kanalımızın dəyərli izləyicilərinin hər birinə salam. Kanalımıza abunə olub, videonu bəyənməyi unutmayın. Rusiya Müdafiə Nazirliyi Azərbaycanın Qarabağ bölgəsindəki sülh məramlı fəaliyyəti ilə bağlı son xəbəri yayınlayıb. Turkustan az məlumat verir ki, Müdafiə Nazirliyinin məlumatında artıq sülh məramlı kontingentin şəxsi heyətinin rotasiyasının başa çatdığı qeyd edilir həmçinin. Planlı təmir üçün silah və hərbi texnikanın Rusiya Federasiyasına göndərilməsinin başa çatdırıldığı qeyd olunur. Fransa Prezidenti Emmanuel Macronun yaxın vaxtda Azərbaycana ehtiyacı olacaq. Bu haqda politolog Elxan Şahinoğlu qeyd edib, o xatırladıb ki, Fransa elektrik olan tələbatının 80%-ni atom elektrik stansiyalarından əldə edir. Atom elektrik stansiyalarının çalışması üçün daima urana ehtiyac var. Fransa uranı Afrika ölkələrindən, əsasən də Nigerdən əldə edirdi. Ancaq Nigerdə çevrilişdən sonra hakimiyyətə gələn qüvvələr Fransaya uran satmaqdan imtina ediblər. Bu vəziyyətdə Paris Nigeri uranı malik bir digər dövlətlə əvəz etmək məcburiyyətində qalıb. Emmanuel Macronun məhz buna görə noyabrın 1-də Qazaxıstana səfərə gedəcək. Qazaxıstan da kifayət qədər uran ehtiyatlarına malikdir. Dünya uran ehtiyatının 40%-i Qazaxıstandadır. Astananın Fransaya uran satmağa hazır olması işin yarısıdır. Uran təhlükəsizlik səbəblərindən hava yolu ilə daşınmır, quru və dəniz yolundan istifadəyə üstünlük verilir. Politologun sözlərinə görə, Qazaxıstan uranının Fransaya quru yolla daşınması üçün iki, Rusiya və Azərbaycan marşrutu var. Ukrayna müharibəsi ilə bağlı Fransanın Rusiya ilə münasibətləri gərgindir. Bu səbəbdən Qazaxıstan uranının Rusiya üzərindən Fransaya çatdırılması problematikdir. Emmanuel Macron hakimiyyətə gəldiyi gündən bu yana Azərbaycan əleyhinə siyasət yürüdüb. Bu səbəbdən Qazaxıstan uranının Azərbaycan üzərindən Fransaya daşınması da mümkün görünmür. Macron bu vəziyyətdə Rusiya yoxsa Azərbaycan sualı ilə üz-üzə qalıb. Əgər Macron Azərbaycan əleyhinə siyasətdən imtina edərsə və ölkəmizlə keçmişdə olan normal əlaqələri bərpası qərarı verərsə, Qazaxıstan uranının Azərbaycan üzərindən daşınması ehtimalı arta bilər. Amma bunun üçün Macron Cənubi Qafqaz siyasətini köklü sürətdə korrektə etməlidir. Şahinoğlunun fikrincə, Fransanı digər bir problem də gözləyir. Qazaxıstan uranını Çin də alır, bu ölkənin xeyli atom elektrik stansiyası var. Çin Qazaxıstanın uran istehsal edən müəssisələrinə böyük yatırımlar qoyub. 2012-ci ildən başlayaraq, Qazaxıstanın ən böyük uran alıcısıdır. Pekin ekoloji baxımdan zərərli olan kömür istehsalından imtina etməyi planlaşdırır və Qazaxıstanın bütün uranını almağa hazırdır. Belə vəziyyətdə Qazaxıstanın Fransaya uran satması Çinin maraqlarına ziddir və Pekin buna mane olmaq üçün Astanaya təzyiq etməyə çalışacaq.